bir Azərbaycan Qran Prisinə hazırlıq işləri ilə bağlı Niyazi küçəsindəki qəmbər daşlarının asfaltlanması işlərinə start verilib. Hazırda gördüyünüz kimi yola xırda çınqıl daşları düzülür. Bu çınqıl daşlarından sonra isə yola 3 qat olmaqla asfalt qatı döşənəcək. Bu asfalt qatlarının hər birinin arasında isə xüsusi tor şəbəkələr qoyulacaq ki, bolidlərin bu yola təsiri azalsın. Keçən il bu hissəyə asfalt qatı çəkmişdik. Yarış başa çatdıqdan sonra həmin asfalt qatı götürüldü və yol əvvəlki vəziyyətinə qaytarıldı. Şəhər sakinləri də gördü ki, çəkilən asfalt qatının qəmbər daşlarına heç bir ziyanı yoxdur. Biz yenidən bu hissəyə asfalt qatı çəkərək treki iyun ayında keçiriləcək Formula 1 üzrə Azərbaycan Qran Prisinə qədər hazır vəziyyətə gətirməyə çalışırıq. Bu işlər Beynəlxalq Avtomobil Federasiyasının müvafiq standartlarına uyğun aparılır. Burada görülən işlər ötən il trekin bütün hissələrində asfalt işlərini həyata keçirən yerli şirkət tərəfindən həyata keçirilir. Mayın 1-nə dək davam edəcək proses çərçivəsində Bakı şəhər halqasının bütün asfalt örtüyünə baxış keçiriləcək və ehtiyac olduğu yerlərdə təmir bərpa işləri aparılacaq. Trek yarış üçün tam hazır vəziyyətə gətiriləcək. Qəmbər daşlarının asfaltlanması işləri əsasən həftə sonları həyata keçirilir ki, buradan keçən nəqliyyat vasitələrinə və insanlara əlavə maneə yaratmasın və işlərin bir həftə ərzində yekunlaşdırılması planlaşdırılır.